Salam, bugünkü dərsimiz ulduz və uçuşbucaq birləşmənin avtomatik idarə olunmasıdır. Yəni, bugünkü dövrəmizdə biz mühərrikin ulduz və uçuşbucaq tənzimlənməsini manual yox, PLC vasitəsilə həyata keçirəcəyik. Biz PLC-də yazdığımız proqrama uyğun olaraq ilk öncə mühərrikimizi ulduz işə salacaq, sonra düyməni sıxmaqla ulduzu uçuşbucağa çevirəcəyik və mühərrikimiz üçbucaq olaraq işləməyə davam edəcək. Gəlin ilk öncə kompüterdə proqramımızı hazırlayaq. Proqrama başlamaq üçün əvvəlcə proqrama daxil oluruq. Proqramda XG5000 proqramından istifadə edirik. Bu bizim PLC-mizi proqramlaşdırmaq üçün istifadə etdiyimiz proqramdır. Və proqramda yeni fayl yaradırıq. Yəni faylımıza ad veririk. Bugünkü dərsimizdə mühərrikin ulduz üçbucaq idarəsi olduğu üçün ulduz üçbucaq olaraq qeyd edirəm. Və OK sıxıram. Proqram açılır və proqramda ilk olaraq biz start düyməsini qeyd edirik. Deməli, bizim prosesimizdə 2 ədəd start düyməsi olacaq. Birinci start düyməmiz bizim mühərriki işə salacaq, ulduz işə salacaq. İkinci düyməmiz isə bizim ulduzu ayırıb üçbucağa keçirəcək. Üçüncü düyməmiz bizim stop düyməsi olacaq. Və bizim 3 ədəd çıxışımız olacaq. Birinci çıxışımız ulduz birləşməni, ikinci çıxışımız üçbucaq birləşməni, üçüncü çıxış isə bizim mühərrikimizi bəsləyən maqnit kontaktorlara aid olacaq. Gəlin proqramlaşdırmaya başlayaq. Əvvəlcə F2-ci sıxaraq biz start düyməsini əlavə edirik. Start 1 olaraq qeyd edəcəm birinci startı və bura adres qeyd edirik. Adresimiz ax0.0.0 olacaq və OK sıxıram. Və bu start düyməsi bizim yaddaş modulun MX0-ı işə salır. Eyni ilə MX0-ı biz möhürləyirik və bunu birləşdiririk. Eyni ilə ikinci start düyməmizi qeyd edirik. Yeni start 2 olaraq qeyd edirəm və adres olaraq ax0.0.1 yazıram. Çünki artıq 0-ı biz istifadə etdik. Və eyni ilə biz MX1 yazırıq, çünki bundan əvvəl 0 istifadə etmişik və onu da möhürləyirik və bunu möhürləməni qapayırıq. Bizim ulduz düymə işə düşəndən sonra start 1-i sıxanda MX0-ımız işə düşəcək. Start 2-ni biz sıxdığımız zaman bizim birinci startımız qapanmalıdır. Buna görə biz MX1 düyməsinin normal qapalısını yerləşdiririk start 1 xəttinin üzərinə. Yəni F4-ü sıxaraq MX1 xəttinin qapalı kontaktını yerləşdiririk bura. Və bizim bir dənə də stop düyməmiz var idi ki, stop düyməsini sıxdığımız zaman bütün proses dayanır. Buna görə bunun üçün biz normal qapalı kontaktdan istifadə edəcəyik və stop qeyd edirik. Adres olaraq da ax0.0.2 adresini istifadə edirik. Çünki bundan əvvəlki adreslər artıq doludur. OK sıxırıq. Eyni ilə burada həmin adresi qeyd edirik. F4-ü sıxırıq və burada artıq bizim stop düyməmiz var. İki dəfə klikləyirik. Bizim MX0, MX1 xanalarımız mövcuddur. Biz qeyd etdik ki, bizim 3 dənə maqnit kontaktorumuz var idi. Bizim MX0 bizim birinci maqnit kontaktorumuzu, ikinci maqnit kontaktorumuzu bəsləyəcək, işə salacaq. Və üçüncü maqnit kontaktor da startla eyni vaxtda işə düşəcəyi üçün start 1-dən götürürük və onu biz MX2-yə birləşdiririk və bunu möhürləyirik ki, daimi işləsin. Start 1 sıxıldığı zaman bizim mühərrikimizi bəsləyən cərəyan daimi olmalıdır ki, mühərrik davamlı işləsin. Və gördüyümüz kimi start düyməsi sıxılır və mühərrikimiz daimi işləyir. Biz sadəcə stop düyməsini sıxdığımız zaman mühərrik dayanmalıdır. Ona görə stop xətti ilə kəsirik. Yəni gördüyümüz kimi start düymələri normal açıq, stop düyməsi isə normal qapalıdır. Gəlin indi biz MX0-ları, MX0-1 və 2-ni müvafiq çıxışlara qeyd edək. Əvvəlcə MX0-ı biz birləşdiririk ulduz çıxışına və adresini biz qeyd edirik QX0.2.0 kimi. Qeyd etdiyimiz kimi QX bizim çıxış adresimizdir. İndi MX1-i biz birləşdiririk üçbucaq çıxışı ilə. Bura qeyd edirik üçbucaq.
ve adres kaydedilir QX 0.2.1. Çünkü artık 0'ı biz bundan evvel istifade etmişiz. Ve son olarak biz MX2'ni birleştiririk. Bizim mühərrikimizi daimi işləməyini təmin edən magnet kontaktorumuza. Buna da motor adı qeyd edəcəm. Və bunun çıxışı da olacaq QX 0.2.2. Çünki 0 və 1 artıq istifadə olunur. Proqram hissəsi bu qədər. Artıq proqramımızı biz PLC-imizə birləşdirə bilərik. Proqramımız artıq hazırdır. İndi biz proqramımızı quraşdıra bilərik. Hazırladığımız proqramda AX 0.0, 0.0.1 və 2 bizim girişlərimizdir. Yəni 0.0.0 bizim birinci startımız, yəni üç bucağı işə salan. 0.0.1 bizim ulduzu üç bucağa çevirən və sonuncu 0.0.2 isə bizim stop düyməmizin girişidir. Biz bu girişlərdən istifadə etməklə PLC-imizə siqnal göndərir və müvafiq çıxışları işə salırıq. Yazdığımız proqramda biz 3 ədəd çıxışdan istifadə etmişik. QX 0.2.0 bizim ulduzumuzun çıxışı, ulduz birləşmənin işə salan çıxış. 0.2.1 bizim ulduzu 3 bucağa çevirən çıxışımız və sonuncu olaraq 0.2.2 çıxışımız isə bizim mühərriki bəsləyən xəttimizin çıxışıdır. Gəlin elektrik dövrəmizin ilk öncə alçaq gərginlikli hissəsini yığaq. Bunun üçün biz 24 volt müsbət cərəyanı bizim giriş blokumuza veririk. Giriş blokundan biz 1-ci start düyməmizin girişinə, 1-ci start düyməmizin çıxışını isə -ə ilə birləşdiririk. Və beləliklə bizim 1-ci düyməmiz tamamlanır. Növbəti olaraq biz 2-ci start düyməmizi işə salaq. Bunun üçün yenidən biz AX 0.0.1-dən start düyməmizə, start düyməsinin çıxışını isə mənfiyə birləşdiririk. Əvvəlcədən istifadə etdiyimiz mənfini də burada istifadə edə bilərik. Və son olaraq biz stop düyməsini PLC-imizə birləşdiririk. Bunun üçün əvvəlkilərdə də olduğu kimi bizim AX 0.0.2 giriş portunu stop düyməmizin girişinə, stop düyməmizin çıxışını isə mənfiyə və ya buradakı mənfiyə birləşdirə bilərik. Hər ikisi eyni mahiyyəti daşıyır. Giriş xətlərini hazırladıq. Növbəti olaraq biz çıxış xətlərini birləşdirək. Çıxış xətlərini birləşdirmək üçün ilk öncə biz çıxış blokuna mənfini birləşdiririk və giriş blokunu mənfi ilə birləşdirəndən sonra biz qeyd etdik ki, bizim 3 ədəd çıxışımız var. 1-ci çıxışımız bizim ulduzu, 2-ci çıxışımız 3 bucağı, 3-cü çıxışımız isə mühərriki elektrik cərəyanı ilə bəsləyir. Biz ilk öncə 1-ci çıxışımızı 1-ci relimizə, 2-ci çıxışımızı 2-ci relimizə, 3-cü çıxışımızı isə 3-cü relimizin mənfisinə veririk. Relimizin mənfilərinə biz PLC-imizin çıxış xəttindən verdik. İndi isə bizim reliyimizin, gördüyünüz kimi bizim reliyimizin 3 ədəd müsbəti boş qalıb. Biz bu 3 ədəd müsbəti 24 volt cərəyanla bəsləyirik. 24 volt cərəyanı istəsək hər birinə ayrı-ayrılıqda və ya 24 volt cərəyanı mənbədən birinə, birincidən ikinciyə, ikincidən isə üçüncüyə ardıcıl olaraq verə bilərik. Hər ikisi eyni mahiyyəti daşıyır.
Artıq bizim dövrəmizin alçaq gərginlikli olan hissəsi yekunlaşdı. Artıq biz dövrəmizin 220 volt ilə işləyən hissəsini yığmalıyıq. Bizim burada gördüyümüz bizim relələrimiz 24 volt girişli. Yəni bizim buradakı relələrimizin sarıq ayaqları 24 voltla işləyir. Açar ayaqları isə 220 volta kimi hər bir cərəyanla işləyə bilər. Yəni biz bu çıxış ayaqlarına istəsə 24 volt gərginlik, istəsə 12 volt, istəsə 36, istəsə 220 volt gərginliyi verə bilərik. Gəlin indi dövrəmizin qeyd etdiyimiz kimi yüksək gərginlikli, yəni 220 volt gərginlikli hissəsini birləşdirək. İlk öncə maqnit kontaktorlarımızın mənfilərini birləşdirək. Mənfini avtomatımızın çıxışından birinci maqnit kontaktorumuza, oradan ikinci maqnit kontaktorumuza və üçüncü maqnit kontaktorumuza birləşdiririk. Və bizim gördüyümüz kimi maqnit kontaktorlarımızın müsbətləri qaldı. Bu müsbətləri biz relədən götürəcəyik. Yəni, biz avtomatımızın çıxışındakı müsbəti biz relemizin giriş ayağına normal açıq kontaktın çıxışından isə biz maqnit kontaktorumuza veririk. Biz əvvəldə qeyd etdik ki, bizim birinci relemiz ulduz, ikinci relemiz üç bucaq, sonuncu relemiz isə bizim mühərrikimizi bəsləyən maqnit kontaktoru işə salmalıdır. Bizim ikinci maqnit kontaktorumuz, ortada yerləşən maqnit kontaktorumuz bizim ulduz dövrəmizi işə salacaq. Avtomatımızın çıxışından relemizin girişinə gələn müsbət cərəyanı biz hər bir reləyə ayrı-ayrılıqda verə və ya bizim buradakı relələrimizdən yəni gördüyümüz bu girişi hər bir relənin açar ayağının girişinə ayrı-ayrılıqda verə bilərik. Ardıcıl olaraq birləşdirə bilərik. Eyni mahiyyəti daşıyır. Növbəti olaraq biz ikinci reləni normal açığını üç bucaq və sonuncu reləmizin normal açığından birinci maqnit kontaktorumuzun girişinə verərək mühərrikimizi bəsləyirik. Gəlin ilk öncə mühərriki birləşdirməzdən əvvəl avtomatlarımızı işə salaq və maqnit kontaktorların düzgün işləyib-işləmədiyini yoxlayaq. Bizim birinci startımız mühərriki işə salır və mühərrikin ikinci tərəf sarğısını ulduz birləşdirir. Bizim ikinci startımız bizim ulduz birləşməmizi ayırır və mühərrikimizi üç bucaq işə salır və mühərrikimiz işləməyə davam edir. Və bizim stop düyməmiz bütün maqnit kontaktorları saxlayır. İndi mühərrikimizi birləşdirə bilərik. Biz avtomatımızın çıxışından birinci maqnit kontaktorumuza cərəyanı veririk. Qeyd etmişdik ki, bizim birinci maqnit kontaktorumuz bizim mühərrikimizin birinci tərəf sarğısı ilə birləşməlidir. Yəni, bizim mühərrikimizi cərəyan ilə bəsləyir. Buna görə U xəttini U ilə, V xəttini V ilə, W xəttini isə W xətti ilə birləşdiririk. Artıq bizim iki maqnit kontaktorumuz qalıb. Bu birinci və ikinci maqnit kontaktoru qeyd etdiyimiz kimi bu maqnit kontaktor bizim ulduz birləşməmizi, bu maqnit kontaktor isə bizim üç bucaq birləşməmizi təmin edəcək. Bunun üçün biz mühərrikimizin ikinci tərəf sarğılarını maqnit kontaktorların girişlərinə köçürürük. Bu maqnit kontaktorların çıxışlarını buradan da götürüb üçüncü maqnit kontaktora verə bilərik, eyni ilə buradan da götürüb bura verə bilərik. Hər ikisi eyni mahiyyəti daşıyır.
Son olarak biz evvelce ulduz birleşmeni hayata geçiririk. Ulduz birleşme qeyd etdiyimiz kimi sarğıların bir-biri arasında ardıcıl bağlanmasıydı. Biz U'nu V ile, V'ni ise W ile birleştirdik. Ulduz birləşmədə isə biz birinci sarğının girişini ikinci sarğının sonu ilə, ikinci sarğının girişini üçüncü sarğının sonu ilə, üçüncü sarğının girişini isə birinci sarğının sonu ilə birləşdiririk. Artıq dövrəmiz hazırdır. Dövrəmizi işə buraxmazdan əvvəl avtomatlarımızı işə salırıq. Və indi start düyməsini sıxmaqla dövrəmizi işə salırıq. Gördüyümüz kimi bizim birinci və ikinci maqnit kontaktorumuz işə düşdü və mühərrikimiz hərəkət edir. İkinci startımızı sıxmaqla biz ulduz birləşməni ayırıb, üç bucaq birləşməni işə salacaq. Və gördüyümüz kimi mühərrik işinə davam edir. Və biz stop düyməsini sıxmaqla mühərrikin işini dayandırırıq. Gəlin indi növbəti tapşırıq olaraq biz ulduz və üç bucaq birləşmənin əl ilə idarəsini yox, biz ulduz və üç bucaq birləşmənin timer ilə idarəsini həyata keçirək. Yəni biz PLC-də yazacağımız proqram ilə ulduzdan üç bucağa keçmə zamanını timer ilə təyin edək və onu belə idarə edək. Artıq proqramımızı yoxladıq. İndi biz ulduz və üç bucaq birləşməni əl ilə yox, düymə ilə yox, timer ilə idarə edəcək. Bunun üçün biz start 2 düyməsini timer ilə əvəz edəcək. Yəni, biz start düyməsini sıxlandan 3 saniyə sonra bizim kontaktımız ulduzdan üç bucağa keçəcək. Bunun üçün biz bura timer yerləşdiririk, F10 funksiya blokundan istifadə edirik və timer 10 timerindən istifadə edirik və buna T1 adını veririk. Bizim timerimizin çıxışı 3 saniyədən sonra start 2-ni əvəz edəcək. Bura timerimizə vaxt qoyuruq. Qeyd etdiyim kimi 3 saniyə olacaq və timerimizin çıxışını bura qeyd edirik. Start düyməsini T1.Q ilə əvəz edərək timerin çıxışını biz start 2 düyməsi ilə əvəz edirik. Hazırladığımız proqramı PLC-yə yüklərik və onu quraşdırırıq. PLC-də proqramımızı hazırladıqdan sonra proqramımızı PLC-mizə köçürürük və müvafiq çıxışları istifadə edirik. Yazdığımız proqramda biz 2 ədəd girişimiz var. Birinci girişimiz bizim startımız, ikinci girişimiz isə bizim stopumuz olacaqdır. İlk öncə giriş blokuna cərəyan veririk və sonra stop düyməsini birləşdiririk. Növbəti olaraq biz stop xəttinin mənfisini mənbədən götürürük. Eyni ilə stop düyməsini birləşdiririk və stop düyməsinin mənfisini birləşdirdik. Əvvəldə qeyd etdiyim kimi, stop düyməsinin mənfisini mənbənin mənfisindən götürə bilərik və ya əvvəlcədən mənbədən götürdüyümüz start düyməsinin mənfisindən götürüb istifadə edə bilərik. PLC-mizin girişlərini, yəni start və stop düymələrini birləşdirdik. Gəlin indi PLC-mizin çıxışlarını birləşdirək. Əvvəlcə qeyd edim ki, PLC-mizdə 3 ədəd çıxış olacaq. Birinci, yəni QX0.2.0-ımız bizim ulduzumuzun, ulduz birləşmənin QX2.0.1-imiz bizim üç bucağımızın birləşməsi, çıxışı daha doğrusu. QX0.2.2 isə bizim mühərrikimizin cərəyan xəttini birləşdirəcək. Gördüyümüz kimi bizim 3 ədəd reləmizin mənfilərini PLC-mizin çıxışından verdik. İndi isə relələrimizin müsbətini birləşdiririk. Müsbəti 24 volt mənbədən götürüb
birinci relimize, birinci relimizin müsbətindən ardıcıl olarak ikinci relimize ve ikinci relimizden ardıcıl olarak üçüncü relimize birleştiririk. Artık biz relimizin girişlerini ve çıkışlarını birleştirdik. İndi biz magnet kontaktorlarımızı 24 volt giriş, 220 volt çıkışlı relilerimizle birleştirerek. Evvelce biz magnet kontaktorlarımızın mənfisini avtomatın çıkışından birleştirdik. Birinci magnet kontaktorumuza ardıcıl olarak ikinci magnet kontaktorumuza ve üçüncü magnet kontaktorumuza birleştirdik. Magnet kontaktorların mənfiləri birləşdi. İndi isə biz magnet kontaktorlarımızın müsbətlərini birləşdirəcəyik. Bunun üçün biz əvvəlcə avtomatın çıxışındakı müsbəti relimizin açar giriş ayağına birləşdiririk. Mənbədən gələn cərəyanı hər bir relinin açar ayağının girişinə birləşdiririk. Yəni, birinci relimizin girişinə, ardıcıl olaraq ikinci relimizin girişinə və ardıcıl olaraq üçüncü relimizin girişinə birləşdiririk. Və son olaraq biz bu açar girişlərinin çıxışlarını, normal açıq çıxışlarını biz magnet kontaktorlar ilə birləşdirəcəyik. Bunun üçün biz qeyd etdiyim kimi normal açıq kontaktın çıxışını magnet kontaktorumuz ilə ikinci relimizin normal açıq çıxışını üç bucaq birləşdirmək üçün istifadə edəcəyimiz magnet kontaktor ilə və sonuncu relimizin normal açıq çıxışını mühərrikin giriş xətlərini bəsləyəcək magnet kontaktor ilə birləşdiririk. Gəlin, magnet kontaktorlarımızın işləyib-işləmədiyini yoxlayaq. Biz start düyməsini sıxdığımız zaman bizim birinci və ikinci magnet kontaktorumuz işə düşür və 3 saniyədən sonra bizim birinci və üçüncü magnet kontaktorumuz işə düşür. Biz stop düyməsini sıxdığımız zaman bütün magnet kontaktorlar açılır. Gəlin indi bizim mühərrikimizi 3 fazlı cərəyanla bəsləyək. Əvvəlcə biz 3 fazlı avtomatımızın çıxışlarını birinci magnet kontaktorumuzun girişləri ilə birləşdirək. Artıq bizim cərəyanımız birinci magnet kontaktorumuza gəlir və birinci magnet kontaktorumuzdan mühərrikimizin giriş sarğılarına gedir. Biz 3 fazlı mühərrikin sarğılarını birləşdirən zaman diqqətli olmalıyıq. Çünki əgər sarğıları biz düzgün birləşdirməsək, yəni sarğıları necə gəldi birləşdirsək, biz 3 bucaq birləşmə zamanı qəzaya səbəb ola bilərik. Yəni, mühərrikin 3 bucaq birləşməsi zamanı birinci tərəfə, ikinci tərəfdə dolaqların girişlərə, çıxışları düz bağlanmaz və qısa qapanmaya səbəb ola bilər. Artıq biz birinci magnet kontaktordan mühərrikimiz olan xətləri birləşdirdik. İndi isə biz ikinci tərəf çıxışları bayaq da olduğu kimi birinci və ikinci magnet kontaktorları ötürəcəyik. İkinci magnet kontaktora biz mühərrikimizin ikinci tərəf sarğılarını verdik. Buradan eyni ilə bunları simmetrik olaraq üçüncü magnet kontaktorumuzu da birləşdiririk. Bunun əvəzinə biz üçüncü magnet kontaktorun girişlərini birbaşa mühərrikdən də götürə bilərik. Sadəcə bunu etməməkdə məqsədimiz naqillərin daha səmərəli istifadəsidir. Çünki sənayedə, yəni istehsalatda biz ulduz birləşmənin
üç bucaq birləşmənin xətlərini mühərrikdən götürəsi olsa, biz gərək iki dəfə mühərrikin ikinci tərəf sarğısına naqillərlə birləşdirək. Və sonda mühərrikimizi əvvəlcə ulduz. Sonra isə üç bucaq birləşdiririk. Bucaq birləşmə qeyd etdiyimiz kimi birinci sarğının girişi ikinci sarğının sonu ilə, ikinci sarğının girişi üçüncü sarğının sonu ilə, üçüncü sarğının girişi isə birinci sarğının sonu ilə birləşdirilir. Artıq dövrəmiz hazırdır. Biz start düyməsini sıxdığımız zaman mühərrikimiz işə düşəcək. 3 saniyədən sonra ulduz birləşmə, üç bucaq birləşmə ilə əvəz olacaq. Avtomatlarımızı işə salırıq, start düyməsini sıxırıq. 3 saniyədən sonra bizim ikinci maqnit kontaktorumuz işə düşür. Və stop düyməmiz bizim mühərrikimizi dayandırır. Bugünlü dərsimiz bu qədər uşaqlar. Bugünkü dərsimizdə biz üç fazlı mühərrikin ulduz və üç bucaq birləşməsinin PLC ilə idarə olunmasını öyrəndik. Diqqətinizə görə təşəkkürlər.